Allah cəmi şəhidlərə rəhmət eləsin. O cümlədən Murad qardaşımız da bizim milli qəhrəmanımız, Sabirabadın milli qəhrəmanı olan Murad Mirzəyev də onun içərisində. Allah onun ruhunu şad eləsin. Sən ölməmsən, qardaşım, yaşayırsan. Həyatda şərəfli bir at daşıyırsan. Çətin olsa da yoxluğun bizlərə sənsiz, atan, anan, bacın, qardaşın, körpə evladların nurlan, dəniz, fəxr edir Murad səninlə bütün ölkəmiz. Sən ölməmsən, qardaşım, yaşayırsan, həyatda şərəfli bir at daşıyırsan. Vermədin düşmana bir anda aman, sən oldun şəhidlər qanını alan. Canını fəda verib oldun qəhrəman. Sən ölməmsən, qardaşım, yaşayırsan. Həyatda şərəfli bir at daşıyırsan. Vətən üçün fəda verdin canını, qardaş. Yaşatdın şərəfli bir adını, qardaş. Qoymarıq yerdə sənin qanını, qardaş. Sən ölməmsən, yaşayırsan, həyatda şərəfli bir at daşıyırsan. Doğum günündü 31 mart. Gəlib təbrik edəcək el, cəmaat. Qoy ruhun şad olsun, qardaşım Murad. Sən ki qərənfil çiçəklərin xoşlayırsan, sən ölməmsən, qardaşım, yaşayırsan, həyatda şərəfli bir at daşıyırsan.